maşında aparacam. Hə, axırı mecbursuz ağırdım. Bütün sənədlər əlimdə. Belə biabırçılığı vergidən də gəlir bağlayırlar. 1000 manat, 1000, 3000 onlar cərimə eləyirlər. Yenə də Fəthullah gedir açır gül mağazini, bir də qızıl mağazini. Sevdim yazım orada. Elə oturur ki, 4500 dollar vermişsən, neçə ildir oturmuşsan orada. Oturmuşsan, qızıl satırsan, verirsən uçaskoluya, verirsən Cavid müəllimgilə, müştəriyə paylaşıyoruz. Sonra icat attı prokuraturada Murad Dadaşov'dur. 3. dərəcəli müşavir, dövlət müşaviri Murad Dadaşov Lemberanskinin yerinə gəlib. Odur. Sonra hamısı pul alıblar orada. Nicat'dır köməkçisi. Nicat elə özünə apar ki, elmi nazirdir. Bütün işləri Yunus müəllimə, Yunus müəllim özü çıxardıblar, indi göndərirlər Xətayıya. Göndəriblər Xətayıya, amma Xətayıya göndəriblər, Xətayıya göndəriblər, onu rəis gedib. Ay Yunus müəllim, deyirdim ki, Rauf müəllim otağında olanda, polis mənə verəndə, Milli Məclislə sonra Milli Məclislə deyəndən sonra Cavid müəllim neçə dəfə gəldim, qəbul eləmirdim məni. Sonradan qəbul elədin məni. Onun gücü ilə polis gördün. Sən də onu yalandan danışmışdın Yunus müəllimə. Yunus müəllim selektor Rauf müəllim qoyanda, otağında olanda onu mənə polis verəndə oradan o deyirdi ona ki, Yunus müəllim ki, oturub da xalq evində də başa düşmədim. Gəlin onda Yunus müəllim belə ürəyi açırsan, verdi mənim atam əziyyət çəkib öz uşaqlarına gələcəyinə ev qalsın. Sən nə danışırsan, ver də öz evini. Dayıva əmrə eləyirsən, əmrə unutsan, süz də Fuad Ələsgərov, ayıbdır, günahdır. Özün bir ayağın burada, mən də eləyəm, bir ayağın oradadır. Günahdır, sən xalqı təkməni yoxlayır, cəmaat hamısı şikayətlənir sizdən. Polisə baxırsan sən, prokuraturaya baxırsan, belə biabırçılıq olmaz, bəs süründə. Bu Nicat götürüb, yalandan göndərib qərarı ləğv eləməlidir də. 2 aydır Cavid müəllimin yanında oturur. Müstəmlik, kapitan Əjdər yalandan mənim işimi aparmayıb 2 aydır. Köynə hansı ki mənə hücum eləmişdi bir oğlu, Çaskova ilə gedəndə onu götürüb onu verir. 2 aydır mənim yanına anladı. Deyir mənə ki, büyük sabah çağıracağım, getirəcəm, soruşacağım, neynəyəcəm. Qərarda da nə yazıb, bilməyin. Yazıb ki, yalandan. Orada evim olur, necə birinci dəfə yazmışdı, Qoraziyada işim olurdu. Elə yazıb, babamındır, yaxşı. Mən getmişdim Daxili İşlər Nazirliyinə. Orada məni qəbul elədi, Günay xanım. Bütün polislərə baxın, dedim, babam, dedim, açın baxın. Baxdı da, necə olub, necə olacaq? Əmlakın əliylə, polisin əliylə, prokurorluğuna. Mən nə eləməliyəm? Respublika prokurorluğuna gəlirəm, mənə köməklik eləyirlər. Gəlirəm Bakı prokurorluğuna. İndi mən elə çəkiliş eləyəndə Ramazan müəllim keçirdi, salamlaşdı mənlə. O da çox yaxşı adamdır. Çox neçə dəfə qəbul eləyib, məni bacarmırlar. Bu Sabunçu rayonu polisi ilə prokurorluğuna. Onların dalında da Fuad Ələsgərovdur da, dayanır. Belə biabırçılıq olmaz. Ay Fuad Ələsgərov, sənin qardaşın, Yunisin adası Şüəlandır, Mərdəkanda prokurordur. Özü qardaşın oğlu qoymusan ora. Qoydu 12-ci balı meclis, zulum elədi mənə. İndi gedib Xətayını dağıtsın. Yəni də əl çəkmir də məndən. Nə istəyirsiniz ay bala? Vermişsən getmişəm Nicat özü olmayıb, Nicat prokurorluqda köməkçi. Deyir, məni elə yalandan salıb ki, növbətçidir elə bir, yalandan deyir. Qəhrəman müəllim, sən yazılıb burada ki, 3-cü gündən sənin qəbulundur, cəmaat oturub orada. Qəbul edirsən, yalandan deyirsən, yoxam. Neçə dəfələ qəbul da adam oturub, qəbul cəmaatı çağırmaz, eləməz. Ev oturmursan orada, xəstəsən, dinin ağzını tutulur, qocasan, qocalmırsan, çıx pensiyyada. Nə var oturmursan orada, cəmaatı gedirsən. Mən gedirəm Bakı prokurorluğuna, Respublika prokurorluğuna, deyirdim, qəhrəman müəllimə, Nicat bacarmaz.
Polis də ki, lap yaxşıdır, dalınca qrup eləsin. Xahiş edirəm, möhtərəm prezidentdən gəlmişəm indi Bakı prokurorluğuna ki, qərarı götürüb yalandan ləğv eləməyin yerinə köhnə 12-ci bölmənin yazdığı şeyi aparıb göndərib Milli Məclisə. Mən də Milli Məclisə getmişəm, deyirlər ki, orada yazıb ki, necə köhnə 24-cü ilin sentyabr ayında 28-nə olan qərarı neçə aydır uzadırlar. Həmin köhnəni veriblər ora. Belə bir abırçılıq mənə nə verib? Mənə gəlmişəm, qışqırıb bağırıq eləmişəm. Gündüz müəllim orada, o çıxmır, orada şeydə, dəftərxanadadır. Gəlmir, qışqırıq var. Ondan sonra bir dənə list verib mənə. Nə yazılıb? Gülmün. Yazıb ki, mən elə bir şeydə Ramanı qəsəbəsində yazıblar yalandan ki, Ramanı qəsəbəsində yaşayıram. Sabunçu yara, Balaxanın qəsəbəsi yalandan onu yazıblar. İki işdən də listini oğrayıblar, verməyiblər mənə. 2 listi də oğrayıblar, verməyiblər mənə. Onu da göndəriblər Milli Məclisə. Mən də getmişəm, deyirlər ki, orada yazıblar, belə köhnəni göndər. Xahiş edirəm, indi abed qarını burada var. Girirəm bura, prokuraturaya. Mən bunu belə qoymayacağım. Mehriban xanımın qanunu qoymayacağım. Hər yana mübarizə aparacağım. Öldü var, döndü yox. Bax, məhkəməyə də verməyəcəm. Məhkəməyə bir sözünü işləyirsiniz. Cəmaatı aldadırsınız, notariusu göndərirsiniz. Avamlar mənə hasar xidmətin böyüyü, çox sağ olsun. Kömək elədi, mavini də o da ad çəkməyəcəm haram ki. Mən də getmə Gülnaz xanım, mən də gedirəm. Yana qalmışsınız, qalın. Cəmaatı aldadırsınız, göndərirsiniz notariusa, notariusdan gedir, təsdiq eləyir, verirsiniz məhkəməyə. Neçə dənə adamlar gəlib, apellyasiya ilə, polisdən şikayət eləyirlər, prokurorluqda. Sonra da vermirsiniz, məhkəmə deyir, üstünə yazıb olur. Məhkəmə savunçu da sizə işləyir də. Allahın polis orada skorusu, o dəfə ürəyim pis idi. Əsəbləşdim bunlarla, hirsləndim. Getdim Pskova yaxınlarındadır, üzbəüz prokurorluq. Mənə deyir, xanım, niyə gəlmirsən? Get evdən, Pskova vermək, get evdən şey eləklə, vızıb elə gələk. Elə bir abırçılıq olur. Bəlkə mənim ürəyim pisdir, küçədə öləcəyəm elə. Demək istəyirəm, sizdən xahiş edirəm. Mehriban xanım, cənab prezident, yarımçıq qaldı bayaq mənim danışığım. Ona görə qızla oğlan idi, tələsirdilər, çəkdilər məni. İndi də qızla xahiş eləmişəm, arxasını diləm. İkisini də bax bir gün çəkmişəm. Qovsular da bax, sizdən xahiş edirəm. O Fəthullah gedir hamısına kənddə, tanıyırlar onun daradaqdır. Gedir, deyir ki, babamındır, mənimdir, pul verirlər, o Kamran, buradakı Sevda Kazımov. Deyir, hamısı mənimdir. Sən hardan ola bilər ki, bütün sənədlər əlimdədir. Heç nəyin yoxdur. O, sən bütün hara gedirəm, sənədlər adamlarla. Alıcıyam da. Öldü var dönlü. Gələrəm, bahaya, eləmsə qorxuram. Gələrəm, ya sən ölərsən, ya mən. Ya onlar oradakılar. Bir dəfəlik eləyərəm. Və mən sizə deyirəm, çəkiliş eləyirəm. Xahiş edirəm, Mehriban xanım, siz nə biləsiniz ki, bunlar nə işlə məsuldur? Siz mən tərəf saxlamıram. Mən yuxarıdan da sözün düzünü deyirəm mən sizə. Gedirəm qabıllara, DTP-yə də getmişəm, Əlin Ağayev mənə kömək eləyib. Mənim anam veteran, qardaşım veteran, polkovnik, podpolkovnik işləyiblər, təmiz işləyiblər. Ona görə mənə həmişə kömək eləyirlər onlar. Mən də deyə bilmərəm, mən yalandan nə deyim, siyasətçi deyirəm. Gedmişəm insan kimi neçə illərdir məktublar göndərirlər, Əlibəz Rızayev də göndərir ora. TikTokları da demişəm, göstərmişəm, hamısını yazmışam, vermişəm. Xahiş edirəm sizdən, bunlara çarə qurun, belə bir abırçılıq olun. Bu məmurları yığışdırın, sizi cəmaat yarısı istəyirlərsə yox, niyə görə? Ona görə bu məmurlara görə. Çıxardın da, neysə lazımdır bunlar, sizin adınızı da reklam eləyirlər. Xahiş edirəm, qurbanın kömək edin, sağ olun, çox sağ olun, minnətlər olsun.